İmam Hüseyn əleyhissalam deyir, Peyğəmbərin yanına daxil oldum. Onun yanında da Übey ibn Kəhb adlı bir səhabəsi var idi. Peyğəmbər məni görən kimi belə xitab edib, dedi ki, Mərhəbən bikə ya Əbə Əbdillah, ya Zeynəs səmavati vəl ərs, salam olsun sənə, ey Əbə Əbdillah, ey göylərin və yerin ziynəti. Bunu deyəndən sonra Übey ibn Kəhb təəccüb edərək buyurdu, dedi ki, ya Rəsulullah, məgər bu dünyada elə bir şəxsiyyət vardır ki, səndən başqa yerlərin və göylərin ziynəti olsun? Peyğəmbərimiz buyurdu, ya Übey, həqiqətdə Übeyə yox, bütün insanlara İmam Hüseyin əleyhissalamı Peyğəmbərimiz tanıtdırır həqiqətdə. Həqiqətdə Peyğəmbərimiz nəinki Übey ibn Kəhbə, həqiqətdə sizlərə, bizlərə tanıtdırır. Gör, necə tanıtdırır Peyğəmbərimiz? Buyurur ki, ya Übey, vəlləzi bəəsəni bil həqqi nəbiyyə, and olsun o Allaha ki, məni Peyğəmbərliyə məbus edib, innəl Hüseyin əbnə Əli, Əli əleyhissalamın övladı olan Hüseyin, fissəmai əqbəru minhu fil ərs. İmam Hüseyin əleyhissalam göylərdə, necə deyələr, dəyəri həddindən artıq çoxdur nəinki yerlərdə. Və davamında buyurur ki, və innəhu, Peyğəmbərimiz tanıdır, həqiqətən ləməktubun ən yəminil ərş, ərşin kənarında bu cümlələr yazılmışdır İmam Hüseyin barəsində. Misbahu hudən və səfinətü nizad. İmam Hüseyin əleyhissalam hidayət çırağıdır və nizad gəmisidir. Məşhur hədisdir. Peyğəmbərimiz dəfələrlə buyurub ki, İnnəl Hüseynə misbahul huda və səfinətün nizad. İmam Hüseyin əleyhissalam hidayət çırağıdır, nizad gəmisidir. Bu hədisində də istifadə olunur.